Bir nəfərimiz çıxdı yola, əl-ələdi ki, maşını saxlatdırsınlar. Maşını saxlamadılar, irəlilədilər. İrəliyəndə önce başladı, hamımız yolu zadı kəsdiyir ki, böyrdən qalxdıq. Dedi, bəs niyə saxlamışsınız maşınları? Ruslara dedi. Dedi, bəs sürücülər hamısı ermənilərdir, sizdən qorxurdular deyənə. Dedilər ki, bəs bizi öldürəcəklər. Sülh məramların generalı idi orada. Dedi, bəs siz bizi niyə saxlamışsınız, biz buradan hərəkət eləməliyik. Biz onlara izah elədik ki, xəritə ilə ki, sizə verilən ərazi bura deyil. Onları bir gün orada saxladıq. Dedilər ki, bəs də ruslar dedi ki, çılmasa da bəs maşında soyuqdur bir yerdə qalmağı eləmək. Dedi, bir ev göstərdi onlara. Dedi ki, yəni bu evə girə bilərsiniz, burada qala bilərsiniz, amma qırağa çıxmaq yoxdur. Sizinkilərdən kimsə görürsün, kimsə vursun, məsuliyyət sizin öz üzərinizdədir. Yəni icazə ilə çıxa bilərsiniz. Ruslar evə yerləşdilər. Dedi, amma ermənilərə yox. Yəni siz özünüz sülh məramına girib orada yerləşə bilərsiniz, amma ermənilər maşında qalacaq. Bizə məlumat gəldi ki, bizi öz dronla 24 saat dronla izləyirdilər, öz dronumuz. Yəni ətrafımıza baxırdılar. Bizə dedilər ki, yəni qarşıda ermənilər var. Yəni falan yüksəklikdə. Bəs onları oradan çıxarmaq lazımdır. Say olaraq 7-8 nəfər olar. Yəni atışmaya girməyin, çıxarın. Bizdə bir nəfər var idi. Rus dilində çox gözəl səlis danışırdı. Rus sektorunda oxumuşdu özü də. Bu ermənilər biz gördük, qarşılaşdıq, başladı Rus dilində danışmağa ki, biz Azərbaycan Respublikasının silahlı qüvvələriyik. Bəs bu ərazi bizim ərazi olduğumuza görə siz buranı təcili sürətdə tərk eləməlisiniz. 10 dəqiqə sizə vaxt verir. Əks halda, yəni sizinlə atışmaya girəcəyik biz. Onlar yəni inanmadılar, elə bildilər biz azıq. Yəni biz kolon şəklində hərəkət edirdik. Ən qabaqda da mən gedirdim, rəhmətli Səmadov Elnur gedirdi. 2 nəfər də var, adlarını çəkmirəm, xidmətdədirlər. Onlar gedirdi. Yəni biz birinci qarşılaşmışdıq. Biz onlarla əlaqəyə çıxandan sonra əlaqəyə çıxdıq, 10 dəqiqə onlara vaxt verdik. 10 dəqiqə vaxt bitdikdən sonra biz döyüş xəttinə açılışdıq. Mövqeylər tutduq, irəlilədik. Bunlar gördülər ki, biz bunlara əgər ki, nətərimiz zarafat eləmirik də. Həqiqi söhbətdir. Yəni bunlar çıxmalı, tərk eləməlidirlər. Onlar, mən deyərəm ki, biz 100 metr məsafəni qət eləyənə kimi, onların olduğu yerə gələnə kimi orada 5 dənə yığıb çıxıb yermişdilər. Heç nə qalmamışdı. Eləncəsində bir 2 yüksəklik oldu ki, elə təmizlədi. Gəldi, artıq o gün biz Laçın rayonuna çatırdıq. Laçın rayonunun köhnə kənd kəndinə çatırdıq. Orada elə bir yer idi ki, bir dağın ətəyi ilə yol gəlir, bir yoldur. Bir soldan da yol gəlir. Orta çox dərədir. Qabaqda da 2 yol ikisi birləşir. Bizə yenə rasiyanın məlumat verildi ki, qarşıda 2 palatka qədər şəxsiyyət var. Ermənilərin şəxsiyyəti var. Biz orada deyənə deyəndə mövqeyləndi. Öz bayrağımızı götürdü. Biz elə bildik ki, rusların sülh məramlarda, artıq rus sülh məramları yerləşmişdi ərazilərdə. Biz öz bayrağımızı götürdü, dalğalandıra-dalğalandıra getdik bunlarla görüşə. Onlar da rus bayraqlarını götürmüşlər. Yaxınlaşanda gördü ki, bunlar ermənilərdir. Yəni rus sülh məramları adı ilə rus bayrağını götürüb bizimlə gəldilər. Halbuki vaxt var idi ki, biz həmin Qarabağda Azərbaycan bayrağını dalğalandıra bilmirdik. Onlar öz bayraqlarını, o qondarma Qarabağ bayrağını dalğalandırdılar. Elə bir vəziyyətə salmışdı ki, onlar öz bayraqlarını dalğalandırmağa qorxurdular. Yəni rus bayrağını götürüb gəldilər bizimlə danışığa. Biz onlarla danışıq elədik. Onlar dedi ki, bəs bizim daha şəxsiyyətimiz çoxdur, veşimiz çoxdur. Bəs bizə biraz çox müddət verin ki, biz oradan yığışaq, rahat gedək. Dedi, biz birinci razılaşdıq, bir saat vaxt vermişdik. Gəldik, yuxarı komandanlıqla əlaqəyə çıxdıq, dedi ki, bəs belə-belə. Dedi, yox, onlar qələt edirlər. Onları yarım saat çoxdur. 15 dəqiqə vaxt verin onlara. 15 dəqiqə tərk edirlər, eləsinə eləməsələr, açıq döyüşə girin. Yəni, döyüşlə də olsa çıxardın onları. Dedi, oldu. Yəni, komanda komandadır. Öldü var, döndü yoxdur. Biz yenə
Ya, öz adımızın dövlət bayrağımızı götürdü, dalgalandırı da onu getirdi onlara. Dedi ki, bəs sizə 10 dəqiqə vaxtınız var. Ya, bu qədər vaxt veririk sizə. Tərk elədiniz, eləcə. Eləmədiniz, açıq döyüşə girəcək. Onlar deyir, yox, olmaz, belə elə. Biz o şey artıq bilirdik bunlar ermənilərdir. Çünki ləhcədən də bilinirdi, ləhcəyle danışırdılar. Dedi, yox, sizin burada olmağınız qanunsuzdur. Nəhtər ki, bu 30 il qalmışsınız burada, bəsdir. Yəni, bundan o yanası hoca sizə icazə verəməyəcək. Sözü düdür, qayıtdı o dala. Bunlar yenə elə bildilər ki, biz eləməyəcəyik, hücuma girməyəcəyik. Çünki müharibə artıq tarmışdı, bəyannamə imzalanmışdı, atəşkəs elan olunmuşdu. Ona baxmayaraq, onlar yenə riayət eləmirlər. Yəni, çünki onlar bizim ərazimizdəydi. Biz orada hoca açıldıq döyüş xəttindən, snayperçilərimizi yerləşdirdik. Yarı şəxsiyyətimiz həmin dəriyə düşdü dərədən, yarı şəxsiyyətimiz qalxdı dağa, biz də yolun üzəri ilə başladıq bunlara hücum eləməyə. Yəni atışsa da yox idi, hələ açıq şəkildə gedirdi üzərlərinə. Bunlar yenə bizi gördülər, çəkinmirdilər. Yəni ki, dayanmışlar, elə bilirlər ki, biz bunları atmayacaq. Biraz irəlilədi, o şey, atış məsafəsinə çatanda tavır komandımız qərar verdi ki, atış sərbəstdir. Yəni, kimin mövqeyində, yəni görsənti varsa, görüntü varsa vırsın. Başladıq atışa, onların bir dənəsini vırdıq. Vırdıq, yəni yıxılmağını gördük. Onlar ondan sonra oyandılar, yəni ailələr ki, yox, biz bundan zarf edirik, realdır. Yəni biz girmişik ki, atışa, başladılar qaçmağa. Hətta öz yaralarını qoyub qaçmışlar. Yaralı yalvara-yalvara qalmışdı, yəni onun səsini eşidirdi. Biz gəldik, onlar təzədən yenə qayıtdılar maşınla, öz yaralılarını qoydular, maşına getdilər Laçın istiqamətinə. Gəldik, biz orada yerləşdik, artıq biz haradasa 3 gün olardı ki, biz o ərazidə idi, qarın içində idi. Yəni, hər bir şey, yəni qarlıq ərazi idi, orada heç bir şey, şəraitimiz də yox idi, istirahətimiz də qardaydı. Adi yarısı, biz 10 dəqiqə fasilə verdik, piyada hərəkət edib, 1 saat, saat yarım hərəkət edib, 10 dəqiqə özümüzə fasilə verdik. 10 dəqiqə oca oturmaq olmurdu, yəni tərli bədən idi, 5 dəqiqə oca bədən donurdu. O dərəcə şaxta var idi. Gəldik, oraya yerləşdik, açıq ərazi idi, dairəvi mühafizə aldıq, onları tam təmizləndən sonra yuxarı komandaya məlumat verdik ki, bəs təmizlənib, ərazi bizdiydi, bəs yemək yiyib, hərəkət edirik Laçın istiqamətinə. Üstünə bir yarım saat zat keçərdi belə, rasiyada xəbər gəldi ki, bəs bir nəfər erməni əsir tutulub. Bizdəmkilər də dillər ki, bəs aynı yenir erməsin, öldürün çıxsın geçsin də. Həmin tutan şəxs qayıtdı ki, yox, bu Rusluna nəsə demək istəyir, bəs başa düşmürəm də, yəni Rusluna bilən varsa bir nəfər gəlsin, yaxınlaşsın mənə, görək bu nədir, o cür döyüblər, eləyiblər, o cür yalvarır bununla. Biz o qədər yəni, erməni görmüşdük ki, bizə maraqsızdır. Yəni, dedi, yəni tutublar özləri həllizəliyə. Hər taborun, hər qrupmanın öz atış mövqeyi var idi, həm mühafizə mövqeyi var idi. Yəni, mən biz oranı tərk olub eləyib gələ bilməz diyorum. Bunlar bunu dindirdikdən sonra dedilər ki, bəs ermənin 61 nəfər, yox 62 nəfər. 61 nəfər. Çünki özünə bilirdi 62 nəfər idilər. 61 nəfər şəxsiyyəti yaxınlaşır. Yaxınlaşanda biz onların qarşısını aldıq, yəni döyüş mövqeyinə keçdik. Onlar artıq özləri də bilmədən bizim pusqumuzdaydılar. Biz onlarla başladıq Rusiyayla danışmağa ki, bəs də siz narahat olmayın da, yəni sizə heç eləməyəcəyik. Yəni əlimizi salınıb var, yoldaşımızın biri də bizi ilə də tutmuşuq, amma heç eləməmişik, öldürməmişik, eləməmişik. Salamat sizi qaytaracaq öz torpaqlarımıza. Yəni siz burada olmalı deyilsiniz. Belə biraz şirin dil elədi ki, ürəklənsinlər, rahat gəlsinlər. Biz belə bunlarla danışanda bir nəfər onların komandiri dedi ki, bəs mən gəlirəm, silahlarımız adına təhvil verirəm, gəlirəm. Dedik, gəl. Silahlarınız adına hamısını qoyduğu yerə təslim oldu, gəldi əli yanına, gəldi öz yoldaşın yanına göstərdi, elədi. Düzdür, yoldaşın ağzı burnu partlamışdı. Biz də dedik ki, ərdən indi olur da bu birinci dəfə düşüb, yəni əsir düşən adam belənsin olur, yəni normal isə, səhər görsən heç eləmirik. Yəni bu düşüb bunu eləmişik, birinci dəfə, o elə bir dəfə idi, nə gördüsə olacaq, heç eləmiyəcək, bəs gəlin. Sizi təhvil verəcək dövlətimizə.
Bunlar razılaşdılar, bu da öz dillərində başladı ki, bəs hər şey salamatdır, bəs bir-bir gəlin, bəs şey eləyin. Öz torpağımıza qaydası yox. Dedi, ya, yaxşı, biz o ayrıldıq, başladıq bunları bir-bir. Dedi, yəni, çom şəklində gəlmir. Silahlarımızı, hər bir şeyimizi qoyursunuz, elə də gəlirsiniz. Hamısını qoyurdular, bir-bir təhvil alırdıq. Yəni, bir nəfər gəldi, yoxladıq, əlim bağladıq. Keçirdirdi ya, əlim bağladıq, keçirdirdi. Silahlarına kimdə hər bir şeylərini almışdı bunların. Bunlar üçün uzaq qaladıq. Yəni ki, bu soyuqdur, soyuqdan gəldilər, onlar da yəni qardaydılar. Ocaq qaladıq, əllərini da qızdırsınlar, özlərini isinsinlər. Sular hamısı buz bağlamışdı, yəni su hamısı donmuşdu sular, o da şaxdaydı. Ocağa yanında qızdırırdıq, əridirdik, verirdik bunlara. Yəni yenə o, nə deyim, öz insanlığımızı, müsəlmançılığımızı biz yenə göstərdik onlara. Dedik ki, siz bilirsiniz də biz kimik də. Dedilər, hə, dedik ki, bəs də nə üçün təslim olmaq istəmirdiniz? Yəni siz biz ki, sizə biz heç 10 dəqiqə çəkməzdik, sizin hamınızı leş eləyərdik orada. Yəni hamınız da qucağımıza gəlib düşmüşsünüz birbaşa. Yəni öz torpağımızı sizi məhv eləyərdik. Dedi, bəs bilirdik, biz samet belə təsəvvür eləmirdik, çox qorxurduq sizdən, yəni özləri öz dilinlə deyirdi. Dedim, bəs siz bilmirsiniz ki, bura Azərbaycan torpaqlarda, niyə gəlmirsiniz bura? Deyəndi, bilmədi nə cavab versin. Dedi, bilmirdik, bizi alladıb yətirmişlər bura, məcbur şəklində bizi yollayıblar bura. Amma indən sonra bildim ki, bura Azərbaycan torpağıdır, bir də gəlməyəcəm buralara. Dedim, gəlməyəcəm, yox, ümumiyyətlə heç gələ də bilməyəsiniz. Yəni, qoymayacaq yoxda. Bunları yığdıq, hamısını saxladıq. 12-12-12-12 də saxlayırdıq. Biraz çəkdi, biz yuxarı komandalara məlumat verdik bu haqda ki, bəs belə-belə bu qədər əsrimiz var, hal-hazırda əlimizdədir. 60 nəfər əsr tutmuşuq. Dedi, bəs məlumat verəcəyik sizə, onları saxlayın. 20 dəqiqə, 15 dəqiqə keçərdi, məlumat gəldi ki, bəs şəxsiyyət bizim yarısını ayırın, onları gətsinlər arxaya. Yəni, biz gəldiyimiz istəyəməsə, bəs sizin qarşınıza çıxırıq. Bizim şəxsiyyətin yarısı ayrıldı. Yarısı ayrılandan sonra bunlar da qoşuldular bunlara, həmçə əlləri bağlı şəkildə bir kolonda apardıq, arxaya təhvil verdilər. Biz yenə irəlilədik, çünki bizim ərazimiz bitməmişdi, yəni hələ ərazimiz qarşıdaydı. Gəldik Laçının köhnə kənd kəndinə. Bir evə girdik, hansı ki o bayaqki atışda bir nəfər yaralanmışdı. Həmin insanın qanlı paltarı o evdən çıxdı. Həmçə gəldik, girdik o evə. Amma özləri yox idilər. Biz oranı götürəndən sonra orada elə bir yer idi ki, yuxarıda Rusların sülh məramları yerləşmişdi. Onlara da indi bildiyimiz kimi bəyannamədə də yazılmışdı ki, hansı ərazilərdə ola bilərlər. Yəni, hansı ərazilərini hərəkət eləyə bilərlər də. Onlar həmin ərazidə hərəkət eləyə bilməzdilər. Gördük, onlar kolon şəkildə düşürlər aşağı, Laçın istiqamətində gedirlər. Onlar elə bilirlər ki, hələ də onlar ermənilərdədir həmin ərazilər. Onlar bilmirdik ki, biz o orada yox, yerləşmişik orada. Kolonlar gələndə biz mövqeyləndik yol qırağında. Bir nəfərimiz çıxdı yola, əl-ələdi ki, maşını saxlatdırsınlar. Maşını saxlamadılar, irəlilədilər. İrəliləyəndə önce başladıq, hamımız yolu zadı kəsdiyir ki, böyrdən qalxdıq, bunlar hamısı qoxdular, eski maşınları saxladılar. Dedik, bəs niyə saxlamışsınız maşınları? Ruslara dedi. Dedi, bəs sürücülər hamısı ermənilərdir, sizdən qorxurdular deyənə. Dedilər ki, bəs bizi öldürəcəklər. Onların generalı var idi, onlar sülh məramların generalı idi orada. Dedi, bəs siz bizi niyə saxlamışsınız, biz buradan hərəkət eləməliyik. Biz onlara izah elədik ki, xəritə ilə ki, sizə verilən ərazi bura deyil, siz burada hərəkət eləyə bilmərsiniz, mümkündür. Dedilər, yox, belə elə biz yuxarıdan əlaqəyə çıxdıq ki, bəs saxlamışıq. Dedilər, hə, düzgün eləmişsiniz. Onları bir gün orada saxladıq. Dedilər ki, bəs də ruslar, dedi ki, çılmasa da, bəs maşında soyuqdur bir yerdə. Qalmağı eləmək, bir ev göstərdik onlara, dedik ki, bu evə girə bilərsiniz, burada qala bilərsiniz, amma qırağa çıxmaq yoxdur. Yəni, girir sonra ocağınızı qalıyın, peçinizi yandırın, yeməyinizi yiyin, ərazidə biz patrulluq keçirdirik. Sizinkilərdən kimisə görürsün, kimisə vursun, məsuliyyət sizin öz üzərinizdədir. Yəni, icazə ilə çıxa bilərsiniz. Ruslar
evə yerləşdilər. Dedik, amma ermənilərə yox. Yəni siz özünüz sülh məramına gedib orada yerləşə bilərsiniz, amma ermənilər maşında qalacaq. Bizə başladılar dastan danışmağa, da insanlıq belə insanlıqdır. Dedik, o insanlığı 92-də göstərərdiniz də, siz də göstərərdiniz ki, insanlıq hüquqları var da, niyə göstərmədiniz? Bunlar duruxdu qaldı. Dillər necə bilirsiniz, elə də eləyin. Rusların maşında şoförlər hamısı erməni idi, qalmışlar orada. Mən rəhmətli Səməd onların maşının arasında patrola çıxmışdıq. Bir nəfər telefonla danışırdı, yəsən evi ilə danışırdı, hara ilə danışır, bilmirəm. Gəldim, yaxınlaşıb pəncərəyə döydüm ki, telefon yığışdır. O bilmədi nə danışır, sözü yarımçıq qaldı, telefon söndürdü, nəsə deyirdi, Rusu çağırdı ki, bəs nə telefon yığışdırsın, telefon olmaz. Yəni, bir də görsəm, telefonu alacam əlindən, verməyəcəm. O, bu, hamısı telefonu yığışdırırlar, maşından da aşağı düşmürlər, hiss edir ki, bunlar donurlar maşında. Arada xotlayırlar, qızdırırlar, söndürürlər maşını, arada qızdırırlar. Eləncə, bir iki gün saxladıq. Ondan qabaq tək biz gelməmişdik də, yəni ərazi təmizliyinə. Bizdə Cəllabad deyilən bir hərbçimiz var, o da bizim komandamızdır, onlar da çox güclü döyüşüblər. Onlar da müəyyən bir yerdə atışmaya giriblər. Bunların bir 10 nəfərə yaxın leş qoyublar. İndi onların kamazı, bunlar gedirlər onları gətirməyə, biz bıraxmadıq. Bizim kamaza mindiriblər, gətirlər onların leşlərin bəs təhvil verməyə. Gəldi təhvil alanda onlar, gördüm ki, bunların gözləri dolub öz millətidir də. Biz başladıq gülməyə. Şahladı ki, nəyə gülürsən? Dedim ki, bəs kimin əvvəli, kimin axırı? Dedim, vaxt var idi, biz öz şəhidlərimizi təhvil alanda ağlaya-ağlaya alırdıq, onlar gülürdü. Bizə nə olub, indi qoy özləri leşlərini götürsün də biz başlayaq gülməyə. Yəni, biz bunları biraz lağa qoyduq, didi, güldü, orada heç vecimizi almırdı, o da yəni o meyitləri zadı. Nətər gəldi, tulluyurduq aşağı, gördüm ki, belə bir təhər baxırlar. Bir söz də deyə bilmirdilər, çünki biz onlardan qat-qat çoxuyduq, həm də qat-qat güclüyü. Ağlaya-ağlaya yığdılar öz maşınına, qayıtardılar da, dedik ki, bundan o yana, yəni bu sərhəddi bəri keçmək olmaz. Bura kimi bizim sərhəddi bərpa etdikdən sonra bizim milli ordumuz gəldi, orada yerləşdi, postlarımız quruldu. Yəni onunla oca artıq bir də ki, Azərbaycanlılar oradadır, Azərbaycanlıların torpağıdır, öz tarixi torpaqlarına qayıdıblar. Biz oca tapşırığımızı uğurla yerinə yetirmiş olduq, heç bir yaralı, heç bir şəhid vermədən. Çox sevindirici hal idi ki, bir güllə də atılmadan 60 nəfər tutmuşduq. Qayıtdıqdan sonra mənim səhhətim imkan vermirdi ki, yəni xidmətmə. Mən bir daha təkrar müayinəyə gəldim. Müayinəyə gəldikdən sonra 2 ay mənə qospitala yatırdılar təzədən müalicə. 2 ay qospitala yatdıqdan sonra təxris olundum. Belə xidmətdə olan yoldaşlarıma uğurlar arzulayıram. Yəni, mən bilirəm ki, onlar nələr çəkir, nə zülümlər çəkirlər, nə əziyyətlər çəkirlər. Əziyyətlərinin bəhrəsini də görürlər. Necə ki, gördük. Allah Teala Azərbaycan xalqına ancaq belə sevinc qismət eləsin, qələbə qismət eləsin. Həqiqətən, mən fəxr edirəm ki, bu qələbə qazanmış bir ordunun hərbi qulluqçusu olmuşam mən. O sevinc, nəsə deyim, yenə deyirəm, yəni izah eləmək olmur necə sevincdir. Biz onu, necə deyərlər, Azərbaycan xalqının üzərində olan ləkəni 92-də, 93-də o bəzilər, dövlətlər birləşib bizə əzmişdilər. O ləkəni, o namusu, qeyriyyəti biz qaytardıq. Yəni, alma açıq İndiki dövrdə hər bir dövlətə gedirik, hər bir dövlətin də yanında bizim hörmətimiz var, qat-qat yüksək səviyyədə. Allah Teala ordumuza can sağlığı versin, bütün əsgərlərimizi qorusun, şəhidlərimizə hamısına Allah rəhmət eləsin, qazilərimizə Allah şəfa versin, salamat qalanlara da uğurlar arzulayıram, uğurları bol olsun.